Palmari Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsumov Azərbaycan prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətdə deyilir: Hörmətli Cümhurbaşqanım İlham Əliyev, bilirəm ki, bu günlərdə çox məşğul və yorğunsuz. Başınız onsuz da milyonlarla işlə məşğuldur, ancaq mənə qarşı qurulan bu FETÖ tələsi ilə əlaqədar, siz də yaxşı bilirsiniz ki, mən bu işlərə bulaşmaram. Mən bir iş adamıyam, siyasətçi deyiləm. Hər zaman Azərbaycan və Türkiyə vətəndaşı olduğumdan qürur duymuşam. Mən hər zaman sizə güvəndim və son nəfəsimə qədər güvənəcəyəm də. Sizdən xahişim mövcud həbsimin ev həbsi ilə əvəz edilməsi yönündə qərar verməsi üçün Türkiyə Cumhuriyyəti Cumhurbaşqanı hörmətli Rəcəb Tayyip Erdoğan ilə görüşməyinizdir. Mən illərdə çox qiymətli atanızdan yaxşılıqlar gördüm. Təhsilimdə onun böyük dəstəyi oldu. Mən heç bir zaman yemək yediyim qaba tüpürmədim, tüpürmərəm də. Bu an içində olduğum vəziyyəti və bu tələni mənə quranlar bilirəm ki, Rövnəq Abdullayev onun özbəöz dayısı oğlu Anar Əliyev, Türkiyədən bir iş adamı və Alaaddin Aykaç ilə birlikdə mənim üç keçmiş işçimdir. Bunlar gedib prokurorluğa mənimlə bağlı yalan və əsassız ifadələr veriblər. Hörmətli Cumhurbaşqanım, sizdən ricam bu vəziyyətə əl atmağınız və məni bu durumdan çıxarmağınızdır. Ən çox üzüldüyüm isə günahsız ana, atam və 4 uşağımın göz yaşları içində məni gözləməsidir. 81 və 84 yaşındakı ana və atama üzülməsinlər deyə mənim hələ koronavirus səbəbiylə ölkədən kənarda qaldığım yalanı söylənilməkdədir. Amma ata və anamın səhhəti ilə əlaqədar mənim onların yanında olmağım lazımdır. Sizdən mövcud həbsimin ev həbsi ilə əvəz edilməsi üçün köməklik göstərmənizi xahiş edirəm. Hörmətlə Mübariz Qurbanoğlu, 31 mart 2020-ci il.